Salam, hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərimiz. Bugün Xırdalanda belə bir 3 otaqlı kupçalı tam təmir olunmuş həyət evi çəkib təqdim eləməyə gəlmişik. Hal-hazırda evimizin həyətində belə bir geniş oturub durmağa, maşın saxlamağa həyəti var. Münasib qiymətə satılır evimiz. Evimizin çöl görünüşünü bir daha çəkib göstərirəm. Həyətidir. Evin həyətindən tanış olduq, indi keçək evimizin içərisinə doğru, evin içərisindən tanış edim sizi. Daxil olduq evimizin içərisinə doğru. Evə daxil olduq da burada yerləşir evimizin otaqlarından biri. Evimiz təmirdən yeni çıxıb, təmirdən sonra yaşayış olmayıb. Burası evimizin dəhlizidir. Gördüyünüz yer istipoldu. Burada yerləşir evimizin mətbəxi, mətbəx burada nəzərə tutulub. Evdə kombi aparatı quraşdırılacaq, yəni istiliklə təhsil olunacaq. Burada yerləşir evimizin ikinci otağı. Yeri laminatlı, divarlarına aboy vurulub. Burada yerləşir evimizin hamam tuvaleti, aksesuarlar quraşdırılıb. Burada yerləşir evimizin üçüncü otağı, bu otaq qonaq otağı kimi nəzərə tutulub. Gördüyünüz kimi genişdir, işıqlıdır. Evimizin startı qiyməti 46 min manatdır. Nəzərinizə çatdırım ki, evimiz kupçalı evdir. Nəqd qiymətə satılır, kreditdə satılmır. Real müştəriyə təbii ki, endirimə olunacaq. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satışlarınız varsa, tez bir zamanda satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın, gələk, çəkiliş edək, satılmasında yardımcı olaq. Hələlik bu qədər. Kanalımıza abunə olmağı unutmayın. Sağ olun, sağlıqla qalın.